Azərbaycanın vətən müharibəsində əldə etdiyi qələbə regionda yeni reallıqlar yaratdı. Bu reallıqlar isə yalnız Cənubi Qafqazın deyil, bütövlükdə Türkiyə və Rusiya başda olmaqla bütün region dövlətlərinin eləcə də Türk dünyasının ümumi maraqlarına xidmət edir. Regionun əsas nəqliyyat arteriyası olacaq Zəngəzur dəhlizi də bu reallığın bir hissəsidir. Müharibənin başa çatdığını göstərən 10 noyabr bəyannaməsinin 6-cı bəndində Naxçıvan Muxtar Respublikası ilə Azərbaycanın əsas hissəsini quru yolla birləşdirəcək Zəngəzur dəhlizinin açılması ehtiva olunur. Yəni bu üç dövlətin Rusiya, Azərbaycan və Ermənistanın imzaladığı sənədlə təsdiq olunur. Prezident İlham Əliyev də çıxışlarında dəfələrlə bəyan edib ki, Ermənistanın istəyindən asılı olmayaraq bu dəhliz açılacaq. Təqribən 40 kilometr uzunluğa malik olan bu dəhliz yalnız Naxçıvanı Azərbaycana bağlamır, həm də Türkiyə birbaşa Azərbaycana, buradan isə bütün Türk coğrafiyasına, Rusiyaya çıxış əldə edir. İlk mərhələdə Ermənistan Zəngəzur dəhlizinin mahiyyətinə varmırdı. Hətta müharibədən sonra rəsmi İrəvan bu məsələ ilə bağlı öz etirazını bildirmişdi. Lakin son dövrlər baş verən proseslər, eləcə də bu ölkənin üzləşdiyi ağır sosial-iqtisadi durum Ermənistanı vəziyyəti düzgün təhlil etməyə, dəhlizin açılması faktının qaçılmaz olduğunu anlamağa vadar etdi. Zəngəzur dəhlizi əslində Ermənistanın blokadadan çıxmasına xidmət edəcəkdir. Eyni zamanda Rusiya ilə Türkiyə arasında da yeni alternativ quru yolunun salınması mümkün olacaqdır. Bu vaxta qədər yəni Ermənistana yüklər Rusiyadan birbaşa olaraq Gürcüstanın sərhəd buraxılış məntəqəsindən buraxılırdı. Bu bildiyimiz kimi yuxarı Lars məntəqəsidir. Amma öz coğrafi reliefinə görə çox çətin bir ərazidə yerləşir. O dünyanın 3 ən təhlükəli yollarından biri sayılır. Ümumiyyətlə, təbiət kataklizmlərindən, hava, iqlim şəraiti və müəyyən təhlükəlilik baxımından bu yol tez-tez dayanır və Ermənistana yüklərin daşınması Rusiyadan dayandırılır. Əlbəttə ki, bu cür qeyri-stabil daşınmalar fonunda, qeyri-stabil nəqliyyat arteriyasının olması fonunda Ermənistan əslində Zəngəzur dəhlizinin açılmasında iki qat maraqlı olmalıdır. Ermənistanın bəzi müxalif qüvvələri Zəngəzur dəhlizindən siyasi alət kimi istifadə etməyə, bundan müəyyən dividend qazanmağa çalışırlar. Xüsusilə Robert Koçaryan, Ermənistanın ikinci prezidenti tərəfindən çox böyük aktivlik göstərilir. Zəngəzur dəhlizinin açılması Ermənistanın növbəti məğlubiyyəti kimi çatdırır. Bununla da belə deyə özünün yeni siyasi dividendlər qazanmasını sanki təmin etmək istəyir. Amma ümumilikdə Ermənistanın bugünkü siyasi rəhbərliyində, yəni baş nazirinin səlahiyyətlərini icra edən Nikol Paşinyan, eləcə də onun hökumətində Zəngəzur dəhlizinin açılmasının həm dövlətlər arası bir öhdəlik kimi olduğunu qəbul edirlər. Eyni zamanda öz ölkələrinin gələcək iqtisadiyyatı üçün əvəz olunmaz bir belə deyə şans kimi dəyərləndirirlər. Paşinyan söylüyordu ki, bu dəhlizin açılması ilə tarixdə ilk dəfə olaraq Ermənistan əslində Fars körfəzi ilə Qaradəniz arasında bir yol nəqliyyat əldə etmiş olacaqdır. Zəngəzur dəhlizinin ölkəmiz üçün əhəmiyyəti isə ölçüyə gəlməzdir. Onsuz da regionda nəqliyyat hubuna çevrilən Azərbaycan bu dəhlizlə geniş arealda öz iqtisadi potensialını da artıracaq. Şərqlə qərb arasında, Cənubi Qafqazda, Orta Asiya və Avropa ölkələri ilə yükdaşımaları təmin edəcək. Beləliklə, beynəlxalq müstəvdə də adı məhz Zəngəzur dəhlizi kimi təsbit edilən bu yol, region dövlətlərinin, xüsusən də Türkiyə ilə Azərbaycanın bir-biri ilə əlaqəsini daha da gücləndirəcək. Ermənistanda daxil olmaqla regionun iqtisadi inkişafına təkan verəcək. Bütün bunları nəzərə alaraq deyə bilərik ki, tarixi və strateji əhəmiyyətli Zəngəzur dəhlizi regionda sülhün, birliyin, əməkdaşlığın və inkişafın əsas lokomotivi olacaq.